Xalq səfəri. Ancaq onun fikri oxumaq. Həmişə oxu. Bax, məktəbdən gəlirdi, dərs oxumaq idi. Müəllimi var onun burada. Gedib ondan sorsasan ki, o nətər uşaq olub. 1-ci sinifdə, 4-cü sinifə. Neçənci ildə hansı istiqamətdə itkin düşmüşdü? Birinci dəfə o elə yazılanda, onun ölüm kağızına da elə yazılmışdı. Kəlbəcərində, Murovdağda, Yanşaq uğrunda gedən döyüşlərdə xəbərsiz itkin düşüb. Bu oldu. Bundan başqa ayrı bir şey oldu. Oldu. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Elə bir oğul olur. Atası aparıb Bakıda fiskal riyaziyyat təməlinə. Oraya qutardı, Politexnikasına, maşın qayırma fakültəsinə girdi. Amma qiyamı düşdü. Oxudu birinciliyi, 2 il oxudu. 3-cü kursa keçəndə. Şerefin tuttunuca Azerbaycan oldu feda Azerbaycan şirin canım. Torpaq öz uğrunda şehit verdikçe ucalar karıştı torpaq ile sondan vaxandan. Sen canını gayretini korumak için verdin. Millet için, halkın için, torpaq için verdin. Vətən sağ olsun dedin, öldün vətən uğrunda. Ölmədin əslində, şəhid olmaq üçün verdin. Bizdə nə qorxu, nə təlaş, ədalət haqdır bu savaş. Mən öz vətənimi sevmişəm, vətən sağ olsun demişəm. Anam şəhid anasıdır, qəmi Hüseyin əzasıdır. Bu haq davası, bu döyüş Hüseyin'in Kərbəlasıdır. Sen bu torpağın oğlusan şəhid, şəhid. Sen bu torpağa bağlısan şəhid, şəhid. Ruhu var ruhum eyleyir təzim. Sen anadan doğulmusan şəhid. Sen bu torpağın oğlusan şəhid. Sen bu torpağa bağlısan şehit, şehit. Ruhu var ruhum eyleyir təzim. Sen anadan doğulmusan şehit, şehit. Sen bu torpağın oğlusan şehit. Sen bu torpağa bağlısan şehit. Ruhun karşısında baş eğik ruhum. Sen doğularken olmuşsan şehit. Kaş benim de anamın derdi şehit analarının derdi kadar olsun. Zafer Allah'ın, zafer Azerbaycan ordusunun olsun. Ağlama gayretli ana, sil gözünün yaşını. Sen şehidin anasısan, dik tutasan başını. Elə bir oğul feda eyledin ki bu torpağa. Xalq öz qəlbindən ona düzəltdi başdaşını. Sən Həzrəti Fatimənin dərdinə yanaqla. Düşmana göstərmə bu göz yaşı nihan ağla.
Bilsən necə darıxır, hər gün rəsminə baxır. Dön evinə, qayıt yenə şəhidim. Bilsən necə darıxır, hər gün rəsminə baxır. Dön evinə, qayıt yenə şəhidim. Qan ağlayır hər gün anan şəhidim. Cavan ömrün oldu talan şehidim. Arzuları yarım qalan şehidim. Lay lay. Qan ağlayır hər gün anan şehidim. Cavan ömrün oldu talan şehidim. Arzuları yarım qalan şehidim. Ailədə neçə övlad idi, neçənci övlad idi, neçə bir qardaş idi, müharibə dövrünü bir xatırlayır. Ay 4-cü uşağı idi. Qardaşım çox gözəl, mehriban. Bütün el oba yəqin ki siz bilmiş olarsınız, hamı ondan danışır. Çox mehriban, savadlı, öz biliyi ilə enstitüta girən uşağı idi. Hamının da sevimlisi idi. Bütün dostları, onun bütün burada dostları var. Bakı Fiskariya tamaylı olan dostları, enstitut yoldaşları hamısı buradadır. Yəni bütün sinif yoldaşları hamı göndərdilər onu Murov dağı. Uşağın uğrunda gedən döyüşlərdə biz bilirdik ki, var ayında. Biz ondan xəbər getdik də, bildikdə getdik yanına xəbər tutduq. Tapılmağın necə gəldi? Necə kimlər tərəfindən? Tapılmağın qardaşımı çağırmışdılar. Ona dedilər. Sonra geçdi mənim yoldaşmışım. Sağlımoğlu. Sultan kardeşim, bugün şükürler olsun. Bəli, çox sağ olun. Artık yaşın tatlılıydı. Allah'ın izniyle Mehmet müracaat edip aktarmıştık. Bize Xeyirlə. Matema vermişik. Dövlətin sayəsində tapıldı, gətirdik, bastırdıq. Ziyarət etmək yerimiz oldu. İllərdir atam görmədi, amma uşaqlarımız, nəvələrimiz, anam ziyarət etmək yerimiz oldu. ümumiyyətlə haralara müracaat etdi. Rəhmətli kişi dünyada gedib də sizə nə tövsiyə elədi buna bağlı? Dedi ki, axtarın, tapın, dəfn yanıyıq. Bizi axtardı, tapın. Dəfn edə bilmədik. Axırda dövlətimiz tərəfdən tapıldı, bizə gətirdi, dəfn elədik. Ümumiyyətlə necə qardaş idi? Ümumiyyətlə necə qardaşım yadda qaldı? Balaca qardaşımız idi, çox güzel qardaş idi. Özü öz könüllü istəyinə müharibə etmək istədik, orada da şəhid oldu. Neçənci ilə? Sonuncu dəfə nə var tanışmışdınız? Son dəfə onunla 94-cü ilə 12 dəfə aldı. Nə demiş? 5 ilə danışdıq, hər şey normaldır. 14 gündə heç nə xəbər çıxmadı.